İranı türkçülük niyə bu qədər narahat eləyir? Hansı təhdid gözləyir konkret desək? Valla, əslində, bilirsiniz, İranda həmişə bu Fars mərkəzçiliyi, belə deyək də, qolu üstün mövqeyə sahib olub. Bu, istər, baxmayaraq, İran dini ölkədir, amma o Fars mərkəzçi qolu orada həm siyasi, həm də hərbi elitada üstün ideologiya kimi qəbul olunur və ona görə də yəni, türk dünyasının möhkəmlənməsi, türk dövlətləri İran üçün təhdiddir. Bunlar mən düşünürəm ki, həm də bəlkə də o keçmiş o savaşları, nə bilim, bəlkə də Firdovsunun şahnaməsi, bilirsiniz, orada İran-Turan müharibələri, onları özləri üçün bir növ əsas götürərək bu ideologiyadan çıxış edirlər. Amma Ermənistan misalını göstərdi ki, o keçmişin o tarixi miflərinə əsaslanaraq siyasət yürütmək ölkə üçün yəni müsbət nəticələr vermir. İndi keçmişdə tutaq ki, hansı bir türk dövləti ilə tutaq ki, Fars dövləti arasında hərb olubsa, bu demək deyil ki, artıq bu yenidən davam edir, yenidən baş verə bilər. Bugünkü dünya başqa dünyada düzdür. Bugünkü dünya da demirəm, çox sivil bir dünyada hərb baş verir. Ukraynanı götürək, yaxın Orta Şərqi götürək. Amma artıq dövlətlər daha praqmatikdirlər və dövlətlər daha çox öz milli maraqlarını nəzərə alaraq ticarəti, iqtisadiyyatı inkişaf elətdirərək siyasət yürütmək istəyirlər və türk dünyası, türk dövlətləri təşkilatının da əsas məqsədi budur. Türk dövlətləri təşkilatı bir qurum kimi hansısa bir üçüncü tərəfə yönəlməyir. Məqsəd odur ki, türk dünyası daxilində inteqrasiya güclənsin, siyasi, ticari, iqtisadi əlaqələr möhkəmlənsin və bundan da bütün region faydalansın. Buna sadəcə İranda sözsüz ki, mənfi yanaşan və bundan təlaş keçirən qüvvələrin olması var və bu da Zəngəzur dəhlizi məsələsini əfsdar olsun ki, ləngidən faktorlardan biridir. Yəni, İranın məhz bu kimi mövqeyi sərgiləməsi.